geldim Ali. Ömer aşırım değilen bir zirve var. Oradan çeşitli. Oradan da deniz seviyesinden düz. 4000 metre yakın hündürlükte doğru. 4000 metre. Çok riskli yollardı çok. Ve geldik buraya çattık. Bak al hazırda olduğumuz yer deniz seviyesinden 3500 metre hündürlükte. Buradan bakanda, burada dağın o tarafından bakanda Ermenistan, buraya Ermenistan'ın sərhəddə yaxındı. Ermenistan'a yaxındı ve burada Sevan bakanda Sevan gölü de görsənir. Ermenistan Sevan gölü. Göygöl mahalı da görsənir bir yerden bakanda. Göygöl yok estağfurullah. Göycə mahalı da görsənir. Göycə mahalı. Sevan gölü. Ermenilerin de postu arxadadır. Burada da bizim 400 əskərimiz var, könüllülər də var, adi hərbi xidmətə çağırılmış, qanunən çağırılmış əskərlərimiz də var. Biz onlara sizi geyimlər gətirmişik, soklar gətirmişik, şirniyyatlar gətirmişik, alt isti geyimlər, qalın naskılar, papaqlar, əlcəklər, digər şeyləri gətirib mən bura öz yanında dostlarım da gəlib. Göstereceğim onlarda. Onların vasitəsilə bir yerde gelip çatmışıq, çıkmışıq bura. Yani bilək burada minus 20-25 derece hal-hazırda soyuq var. Minus 20-25 derece. Səhər saat 8'di. Uşaqlar birazdan hamısı yığışacaqlar. Onlarla görüşəcəm. Onların hədiyələrini özlərinə təqdim edəcəm. Və sonra inşallah gördüyünüz bu birazdan mənzərə var. Birazdan əskərlərlə görüşəcəm. Soyuq bir yerdir. Allah əskərlərimizi qorusun. Və bizə dəstək olan hər kəsə təşəkkür edirəm ki, bax, bizə dəstək olan və bugünkü gündə lazım olan yerlər var ki, bura gəlib heç kim çıxa bilmir, ancaq əskərdən, zabit heyətindən başqa. Və gəlib biz bura çıxdıq. Və bunları da gətirmişik ki, əskərlərimizə isti geyimlərdir, sabunlardır, soklardır, üz qırxanlardır, enerji soklarıdır, spitlərdir. Sonra nə deyim sizə? Çoxdur, perikslərdir, baş ağrılı dərmanlar, hər bir şey var burada. Qardaşlar, mən sizə hamınıza bir şey verəcəm, aparın. Olsa çoxsuz da. Burada bir nəfər gəlsin bura, qardaş. Bir nəfər. Bu hamınıza yetəcək qədər üstü alt paltarıdır, belyolardır. Sonra, qardaş, bir nəfər gəlsin bura. Qarşım bir nəfər. Bir nəfər gəlsin. Bu topudur, içi qazdan doludur. Ala bunu da 2 dənə tentdir. 12-15-ə böyüklərdən. Sonra bir nəfər gəlsin bura. Bunlar İspanya meşhurdur 4 dənə hər ehtimala qarşı. İndi oyun qırağa lazım olacaq. Bir nəfər gəlsin bura. Qardaş, bu power banklar 10 dənədir, 12 dənədir. Sonra sizə bu spirtlərdir. Sonra bir nəfər gəlsin bura qardaşlar. Bu kəsdi. Bu da ki 25 bir paskala. 140'andır. Hər əsr içində 5-6 nədər. Onu biz deyəmək olmasa. Sonra bir nəfər gəlsin bura. Qardaş, hala bu pişintilərdir. Sonra gözlə. Obsalar deyir. Hala bu da 2 dənə sniker. Bir dənə yerə. Sonra bir nəfər gəlsin. Soklardır bunlar. İneş soklar. Sonra gəlsin bir nəfər bura. Kardeşine verelim ki. Sonra kardeş bir nefer gelsin. Bu bintlerdi. Bunu sakla. Sonra baş ağrısı dermanları vardı. Baş ağrısı dermanlarımız vardı. Hara koyduk. Tabi burada. Gözle taptım. Kardeşim bunun içinde
qarın ağrısı, baş ağrısı, nə bilim, bütün ağrı kəsici, barmaqlara bağlı, soyuq dəymək üçün bax, soyuq dəymək üçün karvalı var, adi ürə, hər bir şey var bunun içində, sizlər üçün. Sonra bir nəfər gəlsin qardaş bura, perik istəyirəm. Gəlsin bir nəfər. Sonra. Bir nəfər gəlsin qardaş. Gəl. Teymur pastası. Teymur pastası. Bu nəyin içində var? Boş dolu. Bunu çıxar. Bu çıxdı yoxdu. Sabunlardır bu şey. Tamamdır. Sonra əlcəklər kimdə yoxdur? Hamımız da var. Ehtiyat üçün belək. Əlcəyimiz aynıdır. Əlcək var idi. Şey başqa şeylər gördüyümüz. Əlcək var idi. Orda onun içində deyil. Onun içində deyil. Yox, yox. Ən altda bu. Ən altda burdadır. Hə, burada. Topoq öldü. Qardaş. Gəlsin bir nəfər bura. Əcəklərdir. Bu papaqlardır. Yəni sizin sayınız uyğundur. Sonra gedin. Yox, yox. Bir tane karofkan, bir karofkana. Karofka var idi baya. Karofka vardı baya. Bu içindedir, lan onun içindedir, ha. Aç. Aç. Onlar da olsa 100 lira. Başta 25'ten çok oldu onsa. Bu kadar. Allah bunu koyun içine. Koy. Ay sağ. Ha, tut bunu belə. Qardaş, sizdən başqa yerlərə gedəcək, postlara gedəcək, böyüklərə gedəcək Allah qoysa. Hərəsində 20, 25, 30 bilirsiniz də, onları da paylayacaq. Və bunu göndərənlərə və bizə dəstək olanlara hər kəsə çox sağ ol deyirəm. Allah bizim ordumuzu qorusun, Allah bizim əskərlərimizi qorusun, Allah bizim şəhidlərimizə rəhmət eləsin, qazilərimizə güc qüvvət versin inşallah. Və hamımız bir yerdə, Qarabağ Azərbaycandır. Elə bizimdir, Azərbaycandır. Eyni şeydir. Allah sizləri qorusun, qardaş. Evində salamat gedəsiniz. Və görün ki, müharibə zamanı dəstək oldu. Sağ olsunlar. Müharibə bitən kimi bizim xeyrimizə dəstək azaldı, qardaş. Onu deyim. Necə ki, bu soyuqda görürsünüz necə oğlanlar. Burada minlərlə oğlanlar, yəni bu Kəlbəcərdə, Laçında, Hadrutda, nə bilim Şuşada, digər yerlərdə bax belə oğlanlar hamısı xidmət edirlər. Bu qışdır. Dəstək olmaq lazım. Düzdür, ordumuzun yetərincə təminatı var. Təminat var. Ordumuz tərəfindən təmin olurlar əskərlərimiz. Amma bizlər də dəstək olmalıyıq ordumuza və əskərlərimizə. Allah sizləri qorusun. Sağ olun. Çox gedə bilər.